birdən 2 vəziyyətinə gəldikdə yayın potensial enerjisi necə dəyişər? Yəni potensial enerji yay üçün necə dəyişər və potensial enerji yük üçün necə dəyişər? Deməli baxın, biz demişdik ki, yükün potensial enerjisi nədən asılıdır? Hündürlükdən, kütlədən. Düzdür, eyni kütləli cisimdirsə, bir vəziyyətində bunun hündürlüyü bu qədər, yəni h qədər olsa, h1 yazaq, 2 vəziyyətində hündürlüyü h2 olacaq. Deməli, birdən 2-yə gəldikcə hündürlüyü neyəcək? Azalacaq. Hündürlüyü azaldığına görə yükün potensial enerjisi azalmış olacaq. Yükün potensial enerjisi azalır. İndi yaya baxın. Deməli, yay ilə buradan bura gəldik, yəni bir vəziyyətdən 2 vəziyyətinə gəldikdə yay artdı, uzandı. Yay uzanırsa, deməli, yayın potensial enerjisi də artır. Çünki yayın potensial enerjisi k x kvadrat bölü 2-dir. Yükün potensial enerjisi mg.